Həmən 3 Azərbaycanlını böyük eserinin hərbi hissəsinin düz darvazasının ağzında onları otladılar, yandırdılar 3 adamı. Tez olun, tez olun, özləri çıxmam şeyi yandıraq. Gördü şəhərdə bir səs, miyatsum, miyatsum, qışqırırlar. Bizim məktəbə gedən yola zincir bağladılar. Abaşı bəlalı, xətalı yurdum, bilmə ki, biz səndən doğub getmişik. Açsan bu könlümün kitabcasını görərsən ki, səndə nələr qoyub getmişik. Xankəndi, tarixi torpağımız, əzəli yurt yerimiz. Telli Mirzayeva deyir ki, dədə-babasının torpağında xoşbəxt həyatlarını yaşayıblar. Ta ki, ermənilərin etnik təmizləmə siyasəti nəticəsində zorla evlərindən çıxarılana dək. Ermənilər orada Azərbaycanlı əhalisini sayını azaltmaq üçün gəlib, onlar torpaq sahəsi götürüb, Xankəndində məskunlaşan Azərbaycanlıların heç birini qeydiyyata salmırdılar. Bizim küçə Azərbaycanlıların ən sıx yaşadığı yerdir Lesnaya küçəsi. Orada 39 evin 6-sı erməni idi. Sonra bizdən aşağı Sabir küçəsi var idi, bir neçə küçə. Orada da əksəriyyəti Azərbaycanlılardı. Bizdən aşağı Krupskaya küçəsi var idi. Demək olar ki, erməni Azərbaycanlı bərabər yaşayırdı. Və şəhərdə elə bir vəziyyət yarandı ki, nə məktəbə getmək olmadı, nə həkimə getmək olmadı, nə mağazaya getmək olmadı. Artıq hər şey, bütün yolları bizim üçün bağladılar. Əgər orada Azərbaycanlı yaşamayıbsa, niyə o şəhərdə iki dənə Azərbaycanlı qəbirsanlığı var idi, bir dənə erməni qəbirsanlığı? Nəzakət Mirzayeva da Xankəndidə böyüyüb işləyib. Ermənilərin işğalçılıq siyasəti onu da el obasından ayrı salıb. İllərdir yurt niskili ilə yaşayır. Aylarla biz o qorxu içində yaşamışıq. Nə vaxt işə çıxası olmuşamsa, blokda daşqalaq eliflər. Mirzayevlər ailəsinin digər üzvü Dursun xanım da bacıları kimi Xankəndidə boya başa çatıb. Təəssüf ki, doğma şəhərində yaşadığı illər ərzində ermənilər onlara da aman verməyib. Müsahibim deyir ki, bu ayrı seçkilik o həddə idi ki, Azərbaycanlıların sayını azaltmaq üçün onlar hətta yeni doğulan körpələrə, ələl xüsus oğlan uşaqlarına qəst edirdilər. Magazinlərə girə bilmirdik. Çörəyin üstünə tükürüb verirdilər. Uşağımız məktəbə gedə bilmirdi. Azərbaycan uşaqların doğuş vaxtı kəlləsini tutur, beynini tutur, barmağı ilə basır. Hamısı sudurka ilə doğulurdu. Aytəkin Aşımova isə Xankəndidən kiçik yaşlarında çıxan sakinlərdəndir. Deyir ki, şəhərlə bağlı xatirələri yaddaşında çox az qalıb. Lakin böyüdükcə, ailəsinin danışdıqları faktlar onda bir sual yaradıb. Necə olur ki, ekoloji cəhətdən təmiz şəhərdə Xankəndidə ölən körpələr məhz azərbaycanlıların uşaqları olub? Bütün ailələrdə yeni doğulmuş, ölmüş uşaqlar var. Hər ailədə ən azı bir nəfər var. Qürur duyduqları bir məsələ olubdur. Azərbaycan xalqına qarşı etdikləri tipi cinayətlər. Taxta bir fakt ortaya qoymaq ki, erməni əhalinin sayı, Azərbaycanlı əhalinin üstündür falan. Həmişə Azərbaycanlı ailə təhsil almış şəxsləri digər rayonlara ezam eliblər. Savadlı azərbaycanlılara Xankəndi şəhərində iş verilməyib. Güya ki, daha yaxşı yüksək vəzifələr verilir kimi digər Azərbaycan rayonlarına ezam ediliblər. Erməni cinayətləri sərhəd tanımır. Hər bir sakinin həyatında müxtəlif izi var. Bütün bunlara rəğmən Xankəndi sakinləri arzularla yaşayır. Arzular çox, amal birdir. Mən öz vətənimə getmək istəyirəm. Atamı qəbirin üstünə ayaqla gedəcəm. Mən gedərəm, mən gün gedərəm ora. Həkim kimi çalışmaqdır. Xankəndi sakinlərinin haqqı olan torpaqlara qayıdış uzaq deyil. Nəzrin Hüseynzadə, Kamran İsayev, ASTV Xəbər.